InvestAzm və Sisa şirkəti sizə salamlayır. Dünya valyuta birjalarında Amerika Mərkəzi Bankının açıqlamalarından sonra dolar aparıcı valyutalara nisbətən orta qiyməti ucuzlaşmağa başlayıb. Bu gün isə investorların diqqəti Avropa Mərkəzi Bankının açıqlamalarına yönəlib. Belə ki, Avropa Mərkəzi Bankının faiz qərarından sonra başlayacaq mətbuat konfransında istiqraz alışı proqramının müddəti uzadılarsa və ya bununla bağlı gözləntilər gücləndirilərsə və ya gələcək siyasətə dair bu dəfə də qeyri-müəyyənlik sərgilənərsə, bu avronun dollara nisbətən məzənnəsinin qlobal eniş dalğasının 1 dollar 14 sentə kimi sürətlənməsinə təsir edə bilər. Əks təqdirdə, yəni istiqraz alışı proqramının müddəti sentyabr ayında dayandırılarsa və ya gələcək gözləntilər iqtisadi gözləntilərə dair pozitiv siqnallar verilərsə, bu alternativ olaraq avronun dollara nisbətən məzənnəsinin 1 dollar 19 sent, 1 dollar 20 sentə kimi bahalaşmasına təsir edə bilər. Hal-hazırda dünya valyuta birjalarında avronun qiyməti 1 dollar 18 sent, funtun qiyməti isə 1 dollar 34 sentə ticarət edilməkdədir. Türkiyə maliyyə bazarlarında isə dolların Türkiyəsinin nisbətən məzənnəsi 4 lira 69 quruşa kimi bahalaşdıqdan sonra yenidən 4 lira 66 quruşa kimi ucuzlaşıb. Əlavə məlumatlar üçün investaz.az/analiz saytından istifadə edə bilərsiniz. InvestAzm investisiya şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.